Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. İran Ermənistana bir neçə yük maşını humanitar yardım göndərib. Bu barədə Armenpress məlumat yayıb. Humanitar yardım Lori və Tavuş bölgələrində daşqından zərər çəkənlərə çatdırılacaq. Qeyd edək ki, Ermənistanın müxalifəti İrəvanın mərkəzində miting keçirir. Ermənistanın vətən uğrunda Tavuş müxalifət hərəkatının lideri Baqrat Qalstanyan ötən həftənin yekunlarını və yaxın gələcək üçün planlarını təqdim etmək məqsədi ilə tərəfdarlarını İrəvanın mərkəzindəki müqəddəs Anna kilsəsinə toplayıb. Müxalifətin mitingi yerli xəbər portalları tərəfindən yayımlanıb. O tərəfdarlarını bazar ertəsi saat 10:00-da müqəddəs Xaç kilsəsinin həyətinə toplayaraq Ermənistan İstintaq Komitəsinə doğru hərəkət etməyə çağırıb. Xatırladaq ki, mayın 31-i polis Ermənistan Xarici İşlər Nazirliyinin binası yaxınlığında 28 aksiya iştirakçısını saxlayıb, onlardan 27-si hələ də buraxılmayıb. Portuqaliyalı Jose Mourinho Türkiyənin Fenerbahçe klubunun baş məşqçisi təyin edilib. Bu barədə komandanın mətbuat xidməti məlumat yayıb. Müqavilənin şərtləri açıqlanmayıb. Qeyd edək ki, daha əvvəl jurnalist Gianluca Di Marzio klub rəhbərliyinin mütəxəssislə 2 illik müqavilə təklif etdiyini bildirmişdi. Bakının Günəşli qəsəbəsində imtahandan kəsildiyi üçün intihar etdiyi iddia olunan şagirdlə bağlı bəzi detallar məlum olub. Gəncin nənəsi bildirib ki, nəvəsi imtahandan kəsilməyib. Çox ağıllı, tərbiyəli nəvə idi. 18 yaşına bir həftə olar keçmişdi. İmtahana gedəcəkmiş. Bir anlıq nə düşünübsə canına qəsd edib. Ölən şəxsin qonşusu isə vurğulayıb ki, mərhumun bugün səhər saatlarında görüb.